Novruz bayramı ilə əlaqədar regionlardakı avtovağzallar gücləndirilmiş iş rejiminə keçib. Şimal regionuna xeyli turistin gələcəyini nəzərə alaraq kəndlərə gedən marşrutların sayı da artırılıb. Qubadan Bakı istiqamətinə hərəkət edən avtobusların sayının isə 12-dən 20-yə çatdırılması nəzərdə tutulub. Avtovağzaldan bildirilib ki, bayramın ilk günlərində paytaxtdan sərnişin sıxlığı olsa da, əsas çətinlik tətil günlərinin sonlarında yaşanır. Problemi aradan qaldırmaq üçün xəttə əlavə avtobuslar buraxılır. Bayram günlərində avtobus biletlərinin satışı qiymətində artım olmayacağını da bildiriblər.